Zəfər gününün münasibəti ilə Xankəndidə keçirilən hərbi parad beynəlxalq mətbuatın da diqqətində olub. TRT World, BBC, Bluein, La Prensa, AFP və Nation kimi əsas orqanlar. Eləcə də Türkiyə, Yunanıstan, Fransa, İsveçrə, Bosniya və Herseqovina, Serbiya və digər ölkələrin mətbə müəşərləri bu mövzunu geniş şığlandırıblar. Məqalələrdə diqqətə çatdırılır ki, Xankəndi şəhərinin mərkəzi meydanında Azərbaycan qoşunları və hərbi orkestr parad keçirib Separatçıların siyasi rəhbərliyinin qərar yığınının yerləşdiyi binada Azərbaycan bayrağının dalğalandığını da görmək mümkündür. Vurğulanıb ki, Azərbaycan prezidenti İlham Əliyev çərşənbə günü hərbi parada iştirak edərək Bakının bu əraziləri separatçı ermənilərdən geri almasından bir neçə həftə sonra Ermənistanın istənilən qisas ruhunun baş qaldırması ehtimalına qarşı xəbərdarlıq edib. Məqalədə Ali Baş Komandan İlham Əliyevin Azərbaycanın vətən torpaqlarını əzəm və qətiyyətlə düşmən taptağından azad etməsinə, bundan sonra da eyni qətiyyətli mövqeyi nümayiş etdirəcəyinə dair fikirlərinə yer veriliblər. Biz göstərdik ki, Qarabağ Azərbaycandır. Döyüşərək, vuruşaraq, heç nəyə baxmayaraq və bu gün hər kəs bilməlidir ki, bizimlə bundan sonra heç kim zarafat etməsin. Dövlət başçısının hələ də qisaslıq arzuları ilə yaşayanlara ünvanladığı fikirlər isə müxtəlif dillərdə yazılan məqalələrdə tirajlanıb. Məqalələrdə həmçinin diqqətə çatdırılıb ki, mərasimdə dövlət başçısının xanımı, birinci vitse-prezident Mehriban Əliyeva və oğulları Heydər Əliyev də iştirak ediblər. Daha sonra Ermənistanın Azərbaycanə qarşı hərbi təcavüzünün tarixi və 30 il ərzində aparılan nəticəsiz danışıqlar, 44 günlük mühafizə və ondan sonra yaranmış yeni siyasi vəziyyət eləcə də tərəflər arasında sülh sazişi istiqamətindəki səylərdən bəhs olunub. Vətən deyəndə Məni bəsləsələr görcükəməndə